bir Qarabağ ordeni şəhidimiz var. 4 tane Azərbaycan bayrağı ordeni şəhidimiz var. Və digər şəhidlərimiz də rayonlarımızın azad olunması ilə əlaqəli şəhidlərimizə. Şəhidlərimizin dəfnindən sonra, yəni mən özüm hamısının namazını özüm qılmışam bütün şəhidlərimizin və bundan fəxr edirəm. Təbii çox çətin günlər idi, həqiqətən çox ağır günlər idi. Allah bir də bizi müstəqilliklə, torpaqlarımızın işğalı ilə sınamasın, imtihan eləməsin. Mən bütün şəhid valideynlərinə Allahdan səbir diləyirəm. Və eyni zamanda deməli biz dəfn mərasimlərindən sonra mən özüm şəxsən öz qardaşlarımızla bütün şəhid valideynlərinin qapısını döymüşəm, onlarla bir yerdə olmuşam, onlara mənəvi dəstək olmuşam və hər birinə şəhidimizin şəkil üzərində Quran hədiyyə eləmişəm. Və eyni zamanda vətən müharibəsi şəhidlərimiz üçün təqvim tərtib eləmişəm 1000 ədəd. Və bütün şəhidlərin evlərinin hər birinin qapısını döymüşəm, onları vermişəm onlara. Yəni bu son bir neçə ayda biz şəhidlərin, valideynlərin tənha qoymamışıq. Və hal-hazırda da yəni bu proseslər davam edir. Mənəvi dəstək olur. Və bütün qardaşlara da mənim sözüm budur ki, yəni şəhid valideynlərinin mənəvi dəstəyə ehtiyacları var. Və demək olar, hər gün mən görüşürüm şəhidlərin. Sizin bildiğiniz gibi, yani bu kampanyanın da dəstəkləyirik. Allah sizi korusun inşallah. Allah Azərbaycanımızı korusun. Allah müzəffər ordumuzu daim müzəffər eləsin. Allah bizleri düşmənlərin karşısında xəcalətli eləməsin. Müzəffər ordumuzu ermənilər üzərində qaliblərdən qərar versin. Allah erməniləri onları dəstəkləyənləri məhv eləsin. Azərbaycanımızın bayrağı daim ucaq olsun. Ermənistanın bayrağı daim ayaq altında olsun. Necə ki bizim qəhrəman şəhidlərimiz, qəhrəman zabitlərimiz, əskərlərimiz necə Azərbaycanımızın bayrağını ucaltdılar, onların bayraqlarını ayaq altına atdılar. Elə bilirəm ki, bir ömür onların bayraqları ayaq altında olacaq. Çünki bizim bu şəhidlərimiz canlarından keçdilər, torpağın altında yaşamağa qəbul edilər. Biz rahat yaşayalım. Azərbaycanda bu torpaqda rahat yaşayalım. Və biz fəxr edirik ki, rahatçılığımız da budur ki, bugün onların müqəddəs qanı tökülən torpaqlar artıq azaddır. Bugün nəinki vətən müharibəsi şəhidlərimizin, bütün şəhidlərimizin ruhu şaddır. İstər 20 yanvarda olsun, istər 25 yanvarda olsun, istər Afrel şəhidlərimiz, Tovuz şəhidlərimiz, 1-ci Qarabağ şəhidlərimiz. Yəni Neftçala 1-ci Qarabağda haradasa 170-dən çox şəhid verir 1-ci Qarabağ müharibəsində. İndi son vətən müharibəsində də 42 şəhidimiz olub, apreldə də 2 şəhidimiz olub. Allah bütün şəhidlərimizi rəhmət eləsin, onları şad olsun. Onların məqamı o qədər üstündür ki, qiyamətin günündə peyğəmbərlər belə şəhidlərin ehtiramına ayağa qalxarlar ki, şəhidlər gəlir. Yəni onlar diridirlər, hər yerdədirlər, onlar bizi görürlər, sadəcə biz onları görmürük və dediyiniz kimi bu kampaniyalara biz həmişə dəstək olmalıyıq, şəhid ailələrinə dəstək olmalıyıq ki, bu şəhidlərin də ruhu rahat olsun. Mən bir dənə Peyğəmbərimizdən bir söz deyim, fikrimi tamamlayacağım. Buyururlar ki, Allahın Rəsulu gördü ki, bir nəfər dua eləyir. Deyir, ey mənim Allahım, mənə dünya və ahirətdə elə bir əməl nəsib elə ki, ondan yüksək bir əməl olmasın, yüksək bir məqam olmasın. Allahın Rəsulu əshaba buyurdu ki, əgər bu kişinin duaları qəbul olsa, Allah buna şəhidlik edəcək. Yəni, şəhidlikdən üstün məqam yoxdur, həm bu dünyada, həm ahirətdə. Bizim onlara ehtiyacımız var. Həm bu dünyada, həm ahirətdə. Mənim duam budur ki, Allah həm bu dünyada, həm ahirətdə bizim şəhidlərimizdən ayrı salmasın. Bu dünyada ziyarətlərindən, ahirətdə şəfaətlərindən bizləri biləsin, biləməsin inşallah. Və mən şəhid valideynlərinə də belə xitab eləmişəm və belə xitab edirəm ki, onların başı ucadı həqiqətən. Yəni, bizim qəsdimiz bu deyil, biz onsuz belə deyil, bu el adətlərindən şəhid valideynlərinə adətən deyərlər ki, Allah səbir versin, Allah rəhmət eləsin. Amma qiyamətin günündə, Yasin surəsində belə bir ayə var, xitab olmuş şəhidlərin dilindən. Allah onlara deyir ki, cənnətə gedin. Birbaşa, yəni şəhidlərə deyir ki, cənnətə gedin. Çünki sual yoxdur. Şəhid elə bir məqamdır ki, Allah onlara birbaşa deyir ki, cənnətə daxil olun. Bu onların bir sözü var şəhidlərin dilindən. Ey kaş, mənim yaxınlarım, valideynlərim, əzizlərim, ətrafım biləydilər ki, Allah mənə necə böyük bir məqam verir. Şəhidin dilindən xitabından Quran ayəsidir. Yəni Allah onları elə bir məqam verir ki, təbii candan can gedir.
bu narahatçılığı var. Onu başa düşmək üçün gəlin mənim də canımdan canımdakı mən dərkimdən şəhid anası, şəhid valiliyini nəcək? Təbii. Amma onların məqamı elə bir məqamdır ki, dediyim üçün peyğəmbərlər belə qütləyirlər onların məqamı, şəhidlərin məqamı. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin inşallah. Şad eləsin. Allah bütün yaralı əsgər qazilərimizə şəhid eləsin. Xüsusən bu soyuq havalarda sən gəldi olub vətənimizi qoruyanlara Allah qorusun inşallah. Amin inşallah. Xalqımızı, millətimizi necə müharibə dövründə, müharibə zamanında xalqımızda, millətimizdə birlik oldu, vəhdət oldu. Allah bu birliyimizi, bu vəhdətimizi daimi eləsin inşallah. Və səngərdə olanlarımızı inşallah düşmənin bütün hilələrindən qorusun, düşmənin bütün planlarını öz başında saxlasın. Amin. Bir daha sizlərə xoş gəldim deyirəm. Allah razı olsun hər biriniz. Allah etdiyimiz bu əməlləri qəbul eləsin inşallah. Biz atalar, biz günləri burada gec gəldiyimizə görə biz ağaclarımızı təslim edəcəyik. Burada bizim dəyərli qardaşlarımız çox dəyər yerdə olduğu kimi. Onlar səhər-səhər sizin işinizi görəcəklər, əmin olasınız. Biz burdan yola çıxırıq Başqa rayona. 42 şəhidin adına. Yəni bir günləri 42 şəhidin adına, yox bütün şəhidlərin evlərinə ağac əkiləcək. Tamam. Amma biz indi qardaşlarımıza getirdiyimiz ağacları təslim edəcək. Onlar bu kampaniyanı davam edəcəklər. Davam edəcəklər. Hər bir şəhidimizin evində ən bir avasitə yaşlı adamların da evində, yeni şəhidlərimizin evində də bu bayram tonqalı sayılmasın. Azarımız, pisimiz, xəstəliyimiz, pis günümüz buradan bundan geçsin. Orada yaşayan uşaqlarımız, şəhidimizin evlatları, qardaşı, bacısı, qonşuları yasdan çıxmaq üçün yox. Sadəcə o Novruz tonqalını yandırıb bayramımızı bizə kimsə yasa döndərməyəcəyini sübut edirik. Bax, şəhid atalarının dilindən deyirəm. Yəni biz burada, yəni əminliklə mən bu rayonda, bu parkın ikincisində mən başdan ayağa kimi burada olmuşam, burada qalmışam, mən və mənim balalarım. Burada olan dəyərli insanların sayının çoxluğunu bilirəm. Mənim burada, bizim burada bir lapat qalıb ağac əkməyə ehtiyacları yoxdur. Biz ağaclarımızı qoyuruq adlarımızdan, şəhid ataları adından və biz buradan yolumuza davam edirik. Olar mı? Allah sağ olun. Siz də Allah sağ olun.